Gəlin həyatımızı daha rahat edən ağıllı binalarla tanış olaq. Bəs siz ağıllı binaların rahatlığını hiss etməyə hazırsınızmı? Bu bina üst tanıma texnologiyası ilə təchiz olunub. Baro Tower'a hoş geldiniz. Sadəcə üzünüzü göstərərək qapını aça bilərsiniz. QR və PIN kod yaradaraq ağıllı giriş imkanlarından faydalana bilərsiniz. Mərtəbəni seçməyə ehtiyac yoxdur. Ağıllı liftiniz öz mərtəbənizə çatdırır. Məncə çox gözəl seçimdir. Çox. Hey Siri, bariyeri aç və maşını park edə. Avtomobilinizi park edərkən gözləməyə ehtiyac yoxdur. Virtual köməkçilərimiz belə bizimlə işləyir. Ağıllı monitor vasitəsilə lifti öz mərtəbənizə çağıra bilərsiniz. Artıq kommunal ödənişləri, bina haqqında bildirişləri S+ AZ ağıllı bina idarə etmə tətbiqindən izləyə bilərsiniz. Binanızı ağıllı edin ki, ağlınız binanızda qalmasın.